Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ələt Haradiz Ağbənd Dəmir yol xəttinin Ələt Osmanlı hissəsindəki çay üzərində yeni körpü tikilir. Körpüdə aparılan işlərlə bağlı geniş məlumatı sujetdə təqdim edəcəyik. Yeni körpünün tikintisi yekunlaşan kimi köhnə dəmir yol körpüsünün yenidən qurulmasına başlanılacaq. Xəzər Xəbər xəbər verir ki, konstruksiyalar qurulub böyük bir sahədə qızğın iş gedir. Yeni tikiləcək dəmir yol körpüsü bizi işğaldan azad olunmuş bölgələrimizə aparacaq. Yeni körpü 4 aşırımlı olmaqla Kür çayının Şirvan şəhəri ərazisindən keçən hissəsində inşa olunur. Hazırda işlərin sürətlə aparılması üçün əraziyə müxtəlif təyinatlı texnikalar cəlb olunub. Çay üzərindəki körpünün tikintisi bu ilin əvvəlində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə həyata keçirilir. Tikintidən öncə ağır tonajlı texnikaların və digər nəqliyyat vasitələrinin normal hərəkət etməsi üçün kür üzərində müvəqqəti estakada quraşdırılıb. Artıq tikinti zamanı xeyli sayda svaylar vurulub, körpünün yan dayaqlarının özülündə isə dəmir beton işləri yekunlaşıb. Hazırda dəmir beton işlərinin görülməsi ilə yanaşı aşırım hissəsində metal konstruksiyalar quraşdırılıb. Tikintisi başa çatıb istismara verildikdən sonra dəmir yol körpüsü ölkəmiz üçün həm strateji, həm də iqtisadi əhəmiyyətə malik olacaq. Metal məhəcə ilə əhatələnəcək yeni körpünün inşasının 2 il müddətinə yekunlaşması nəzərdə tutulub. Bundan sonra bir əsrdən çox yaşı olan mövcud körpünün yenidən qurulmasına başlanacaq.